Avrupa Şurası Parlamento Assambleyası'nın Azerbaycan'la bağlı bir mövqe sergilədi. Azerbaycan nümayəndə heyətinin səlahiyyətlərinin məhdudlaşdırılması ilə bağlı bir qərar qəbul olundu Almanya deputatının təklifi ilə. Və indi monitorinq qrupu işləyir. Yaxın vaxtda bu məsələ ilə bağlı yekun qərar olacaq. Elə ondan başlayaq. Ümumiyyətlə bu birinci dəfə deyil. Bilirsiniz, biz Fransa parlamenti ilə bağlı eyni hadisənə şahid olmuşuq. Avropa parlamenti ilə, Avropa İttifaqının parlamenti ilə bağlı eyni reaksiyalarına, eyni yanaşmalarına şahid olmuşuq və nəhayət Avropa Şurası Parlament Assambleyası. Ümumiyyətlə bu sadaladığım ardıcıllıqlar təsadüfdürmü, yoxsa hansısa səbəblərdən qaynaqlanır? Mən səbəb demirəm, səbəblər deyirəm, çünki bəzi sizin həmkarlarınızı səsləndirdiyinə görə bu bir neçə səbəblərdən qaynaqlanır. Elə bu səbəblərdən başlayaq. Təşəkkür edirəm. Təbii ki, burada səbəblər çoxdur. Görsənə səbəblər və görsənmə səbəblər var. Amma 2020-ci ildən sonra, təbii ki, Zəfər müharibəsindən sonra, bizim ərazi bütövlüyümüz bərpalandan sonra, ondan öncə də yəqin ki, yadınıza düşər ki, Azərbaycana qarşı müəyyən, az öncə, ondan az öncə Azərbaycana qarşı müəyyən təzyiqlər və təsirlər var idi. Biz onu görürdük yumuşaq formada. Amma 2020-ci ildən sonra isə o təzyiqlər tamamilə fərqli bir mənzaraya keçdi. Daha sərt şərtlər daxilində bizə qarşı təzyiqlər, təsirlər başladı. Bütün bunlar nədən ilə gəlir? Mən güman edirəm ki, bu Azərbaycanın dövlət olaraq siyasi uğurları, diplomatik uğurları, o cümlədən ərazi bütövlüyünün bərpası, deməli kimlərinsə maraq dairəsində daxil deyilmiş, ona görə də onlar bunu istəmirmişlər və bu da əslində qalda Azərbaycan öz üçün bir yol tutdu, bir xətt tutdu o vaxtdan. Həmən yol sərbəst şəkildə qərarları vermək və öz problemlərinin həlli üçün digər tərəfdaş ölkələrlə problemləri çözmək üçün bir yol tutdu, siyasi xətt tutdu. Ona görə də bu bir çoxların xoşuna gəlmədi və bu da bizə qarşı bunların təbii ki, təzyiqləri artdı. Amma biz gəlin baxaq görə bunların tələblərində hansısa bir deməli qoyduğu şərtlər var, daha doğrusu tələblər var, filan səbəblərə görə biz Azərbaycana qarşı bu qətnaməni qəbul eləmək istəyir, təklifi ilə boğulublar da, belə deyək. Baxın, deyirlər ki, siyasi məhbus məsələsi Azərbaycanda. Biz bilirik ki, siyasi məhbus məsələsi biraz mübahisəli bir məsələdir. Son zamanlar, əvvəllər bilirsiniz ki, çox dərin, daha çox bu məsələlərlə bağlı proseslər gedirdi Azərbaycana qeyri-hökumət təşkilatları. O cümlədən siyasi qurumlar Avropa Şurasında siyahı hazırıb göndərilir ki, siyasi məhbuslar və orada elə insanlar olurdu ki, onu siz də bilirsiniz, mən də bilirim ki, ümumiyyətlə siyasətə heç bir aidiyyəti yox idi, sadəcə olaraq siyahıya daxil edirdi. Təbii ki, siyasi şəxslər də var idi orada. Amma son zamanlar isə siyasi məhbus mövzusunu ümumiyyətlə mən hesab edirəm, yenə deyirəm, bu mübahisəli məsələdir. Son zamanlar isə siyasi məhbus məsələsində isə tamamilə mən hesab edirəm ki, bunların yanaşması tamamilə qərəzlidir. Çünki istənilən bir şəxsin həbs olunmasında bir cinayət işi olubdu. O cinayət işinə görə də hansısa bir onunla bağlı bir qərar verilib, qərar çıxarılıbdı. İndi tək-tək ola bilər hansısa məsələdə yenə deyirəm, mübahisəli olduğuna görə. Amma bütövlükdə isə məsələnin qabardılması və o şərti qoymaq orada təbii ki, bizə qarşı bir qərəzin bariz nümunəsidir. İkinci məsələ, Qarabağda ermənilərin güya zorakılığından çıxarılması. Bilirsiniz ki, Azərbaycan müharibə vaxtında heç kim deyə bilməz ki, bütün beynəlxalq hüquq prinsiplərinə əməl eləyərək öz ərazi bütövlüyünü bərpa elədi. Biz ərazimizi terrorçulardan işğaldan azad eləmişik, terrorçuları işğaldan azad eləmişik və heç bir mülki vətəndaşa, heç bir mülki şəxsə də qətiyyən toxunulmadı. Müharibədə təbii ki, onlar bizim bir neçə şəhərlərimizi raket ataşına tutdular. Siz yəqin ki, biz bütün dünya ictimaiyyəti bunu görürük. Amma biz isə ümumiyyətlə öz torpağımızda, öz ərazimizdə istənilən əməliyyatı aparmağa bizim hüququmuz, ixtiyarımız var. Bu bizim suveren hüququmuzdur. Amma çox təəssüflər olsun ki, o yanaşmalar da belə bir doğru yanaşma deyildi, qərəzli yanaşmadır. Bütün dünyanın gözü qarşısında olub, bütün dünya ictimaiyyətinin gözü qarşısında olub ki, ermənilər könüllü şəkildə oradan torpaqlarımızı tərk edirlər. Çünki zaten əvvəllər də bilirdilər ki, o torpaqlarda onlar yaşamayacaqlar, o torpaqların deyil və onların yanaşmasından, onların o davranışlarından o hiss olunurdu ki, müvəqqətidirlər burada.
bir ayaq var orada, bir ayaqlar da təbii ki Ermənistanda bu formadaydı məsələ. Və oradan heç vaxtı Ermənistana köçdülər yox, oradan bir başqa xarici daha çox gedirdilər. Heç ümumiyyətlə orada yaşamaqları üçün bir neçə şəhər sifah şərtində yaşamaqları üçün ümumiyyətlə canfəşanlıq da yoxdur, can da atmadılar. Şəhərləri dağıdırdılar, güclü xarabə çevrilmir hər yerə. Ki bu onun nəticəsində ki, bilirlər ki, bunların torpaqları deyil, bu evlər də onların evləri deyil. Təbii ki bu belədir. Bu cür yanaşma da təbii ki biz tərəfindən qəbul olunmur və bu bizə qarşı bir qərəzdir. Başka diğer sahibim. Burada üzül istedim argümanlardan biri de Ramil Bey. Ötən il Laçın dəhlizinin Avropa Şurası Parlament Asambleyasının Avropa Şurası rəsmilərinin buraxılmaması. Bu da bir argument kimi səslənir. Yəni bu nə dərəcədə əsaslı hesab oluna bilər? Bu nə dərəcədə ədalət dostu hesab oluna bilər? Bilirsiniz mi? Əslində qalda burada heç bir ədalət yoxdur. Nəyə görə yoxdur? Biz 30 il deməli insan hüquqları, Azərbaycanın insan hüquqlarının pozulması ilə bağlı 30 il biz buna gözümüzlə görmüşük ki, bizim məcburi köçkün və qaçqınlarımızın hüquqları pozulubdur. Düzdürmü? Və müxtəlif qətnamalar qəbul edilir beynəlxalq təşkilatlar, uzun Avropa Şurası, Avropa Parlamenti qəbul edilir ki, Azərbaycan ərazi bütövlüyü ilə bağlı və məcburi köçkün və qaçqınlarla bağlı. Və biz onlardan heç vaxtı görməmişik ki, onlar əməli bir addım atsınlar, gəlsinlər, desinlər ki, bax biz bu qərarı qəbul etdik və bunun icrası üçün təsir mexanizmlərindən istifadə etdik. Avropa Şurasına, Avropa Beynəlxalq Təşkilatına təsir mexanizmindən istifadə etməyə başladıq. Biz bunu görməmişik, düzdürmü? Və biz öz torpaqlarımızı işğaldan azad edirik. Bizim şəhidlərimizin, bizim qazilərimizin hesabına. Təbii ki, biz bunu azad edəndən sonra siz gəlirsiniz, deyirsiniz ki, yox biz də burada falan məsələlərə müdaxilə edə bilərik. Bunu biz gələk görək, bunu görək. Təbii ki, biz onun tamamilə ədalətsiz bir yanaşmadır bu. O vaxt onlar ədalətli olardılar ki, bəli, onlar bir yerdə həmin proseslərin daxilində əvvəldən deyirəm 30 il ərzində o prosesin həlli üçün, problemin çözülməsi üçün deməli canfəşanlıq eləyədilər, hansısa bir əməli addım atarlar, onda təbii ki biz də onlarla bu formada əməkdaşlar qəbul edəcəkdik. Biz azad eləmişik torpaqlarımızı, siz gəlib deyirsiniz ki biz orada müşahidə missiyası yerinə yetiririk, təbii biz bunu heç bir formada qəbul edə bilmərik və hesab edirəm ki bu siyasət düzgün və doğru siyasət olub. Ümumiyyətlə beynəlxalq təşkilatların son zamanlar nüfuzun aşağı düşməsi və bunların yanaşma tərzi, bunların biz ki dünya müasir texnologiyalar o qədər inkişaf edib ki, dünyada heç də heç bir formada heç kəsin gözündən yayına bilməz. Amma bugünkü şərtlər daxilində, bugünkü dünya düzənində onların ikili standartlarının qərəzli formada asıl aşkar nümayişkarlarında bu cür addımlar atmaq, təbii ki bu nəyin göstəricisi, bunun göstəricisi ki, burada ikili standart var, burada qərəz var və burada öz nüfuzlarının itirmiş nüfuzlarını bərpa eləmək üçün hansısa bir spekulyativ addımların atılması var. Təbii ki biz bunu bilirik, başa düşürük və bu heç də bizim hansısa bir siyasi qərarlarımızı qarşısını almaq təsir edə bilməz. Biz bundan sonra da indiyə qədər ileri sürdüyümüz, həyata keçirdiyimiz siyasi və diplomatik deməli xəttimizi yürütməliyik, davam etdirməliyik. Ramil Bey, burada bir məsələ də var da, biraz da bizim diplomatiyamızın eyni zamanda bilirsiniz Azərbaycanın xaricdə yaşayan azərbaycanlılarla iş üzrə bir komitəsi də var, dövlət komitəmiz də var. Yəni bizim həm diplomatiyamızın, həm də bu komitənin fəaliyyətinin müəyyən qüsurları burada özünü göstərmirmi? Söhbət ola bilsin bəlkə diplomatik fəaliyyətdə hansısa bir boşluqların da nəticəsi ola bilər ki, biz Avropalı deyək ki tərəfdaşlarımıza həqiqəti çatdıra bilmirik diplomatik xətlə. Yaxud da ki bizim diasporaların iş üzrə komitəmiz var. Yeri gəlmişdən bu komitənin fəaliyyəti ilə bağlı çox ciddi tənqidlər də mediada zaman-zaman geri alır. Yəni bu istiqamətdə biraz da dediyim bu detallarla bağlı biraz da günah özümüzdə görə bilmərikmi? Təşəkkür edirəm qaba, amma mən əgər sizin dediyiniz kimi olsa belə hansısa bir əlaqələrin ciddi şəkildə siz dediniz ki, deyelim ki, o tərəfdaşlığı möhkəmləməsi ilə bağlı addımlar atılsa belə, ya sizin düşündüyünüz formada mən deyirəm onu, yenə də bu proses olacaqdır, yenə də bu qərarlar, daha doğrusu bu təzirlər baş verəcək. Çünki niyə görə? Çünki orada məqsəd tamamilə fərqlidir, məqsəd tamamilə başqadır. Əgər biz bunu görürük və biz bu dünya ictimaiyyətində ağıllı insanlar çoxdur, Azərbaycanda kifayət qədər müdrik insanlar var, görürlər ki, təbii ki, bu cür yanaşma tərzi yanlış və qərəzlidir. Biz ermənilərə qarşı zorakılıq eləməmişik ki, biz siyasi mövzusuna bağlı məsələdə hansısa gəlib indiyə qədər bir masa arxasında oturub əyləşib bir ciddi mülahizələr, mübahisələr olubmu ki, bununla bağlı siz
dərhal belə və ya da ki, hansısa bir tələblər qoyulub, bu belə bir şey yoxdur. Və mən güman edirəm ki, orada ola bilər ki, Avropa Parlamentinin hansısa marallarına toxunacaq müəyyən addımlar atılıbdır. Orada şəxsi mənədə olaraq kimlərinsə həbs olunması, bilirsiniz ki, dövlətə xəyanət eləmək olmaz. İstənilən dövlət Avropa Şurasının parlamentində əgər marağındadırsa, burada Azərbaycanda müəyyən adamlarının söhbət kolonlardan gedir ki, onları istifadə eləsinlər və bu dövlətin də marağıdır ki, həmin insanları dövlətə qarşı işləməkdə çəkindirsin və onları yeri gəlsə cinayət məsələsinə cavab eləsin və o Avropa Parlamentinin ola bilər ki, maraq dairəsində deyil, ona görə bu cür məsələlərini bu dörd tələblə daha doğrusu bizi günahlandırmaq istəyirlər. Mən isə bilirəm ki, onun qaranlıq tərəfi də o tərəfidir. Biz də dövlət maraqlarımızı, dövlət mənafiyimizi qorumaq üçün istənilən addım atmağa bu bizim süveren hüququmuzdur, bu beynəlxalq konvensiyalarda təsbit olunubdur, istənilən ölkə öz dövlət maraqlarını qorumalıdır. Amma siyasi tərəfdaşlıq məsələsində isə kifayət qədər bizim siyasi tərəfdaşlığımız Avropa ölkələrində var və iqtisadi baxımdan da, siyasi baxımdan da bizim əlaqələrimiz var, tərəfdaş deməli, ölkələr orada qazanmışdır özümüzü və müharibədən qabaq olub, müharibədən sonra da o proses devam edir. Birinci dəfə bilirsiniz ki, cənab prezident səfərlər olub ölkələrə müharibədən sonra. O səfərlərin nəticəsi olaraq onlara biz fikir verəndə görürük ki, bunlar hamısı Azərbaycan ilə həmin ölkələr arasında münasibətlər sisteminin tənzimlənməsində ciddi bir hadisələrdir bunlar hamısı və o tərəfdaşlığı möhkəmləndirməsi üçündür. Amma biz diaspora komitəsi dediniz, güman etmirəm ki, diaspora komitəsinin hansısa bir buna təsir etmə mexanizmi var və onu təsir etmə demirəm, Ramil bəy, söhbət təbliğatdan gedir. O belə bir söz var, deyir peyğəmbər peyğəmbərdə onun da təbliğata ehtiyacı var. Ola bəlkə biz təbliğatı hardasa siz informasiya düzgün müharibəsini daha üzr istəyirəm, ona da toxunacaq. Təbii ki, burada o ilə bizim mediamızın başlıca problemlərindən biridir. Onu da çox təəssüf ki, Azərbaycan mediasını yönləndirənlər ya görmürlər ya da görmək istəmirlər. Və nəticədə də Azərbaycan dövləti bax belə problemlərlə qarşı-qarşıya qalır. Mən hələlik diaspora ilə bağlı deyirəm. Bilirsiniz, diaspora ilə bağlı bayaq dediyim kimi, biz ara sıra tənqid yönümlü yazıları şahid oluruq. Avropada gedirlər, misal üçün, bir dənə Almaniyanın hansısa bir şəhərində 15-20 Azərbaycanını yığıb bir 5-6 şəkil çəkdirirlər, gəlib deyirlər ki, diaspora komitəsi Almaniyada belə bir iş gördü. Amma hansı ki, belə deyək də, bu sadəcə görüntü xatirində olmuş bir tədbirlər olur. Yəni, mən diaspora komitəsinin rolun bu istiqamətdə təşəkkür edirəm, mən sizə anladım. Deməli, mən hesab edirəm ki, diaspora komitəsi əvvəlki dövrdə, Nazim İbrahimovun dövründə tamamilə öz təyinatı üzrə işləməkdən tamamilə kənar idi. Nazim Məhəmməd tam fərqli bir işlərlə məşğul olurdu. Və orada Azərbaycanın diaspora siyasətində çox ciddi zərbələr dəydi o dövrdə. Amma sonra indi Fuad Məhəmmədli diaspora komitəsi səhvən səhv eləmirəm. Amma ondan sonra bir balaca dəyişiklər oldu. Amma biz qani edirmi? O xeyir, qani etmir. Təbii ki, biz onu daha çox gözləntilərimiz var ki, Azərbaycan diasporasında. Çünki biz buna qadiriz, çünki biz bunu eləyə bilirik və bizim kifayət qədər millətini, vətənini sevən insanlarımız xaricdə yaşayır. Onların vasitəsilə, onların bu prosesə cəlb etməklə bir çox işlər görə bilərik. Azərbaycan haqqında siz dediyiniz o həqiqətləri dünya ictimaiyyətinə çatdırmaq üçün bir çox addımlar ata bilər. Çünki bizim bu addımlar, bu atıcılığımız addımlar və indiyə qədər baş verən proseslərin hamısında biz haqlı, ədalətli prinsiplərinə həmişə söykənərək həyata keçirmişik bunları. Və o ədalətin də bərpa olunması üçün hansı addımlar atılırsa, o addımların dünya ictimaiyyətində təqdimatı təbii ki, daha çox böyük işlər görə bilərik. Bəli, mən o gözləntilərim bizi daha doğrultulur, amma indi fərqlidir biraz, əvvəlki dövrə nisbətən biraz fərqlidir, mən işlər də görürüm bu istiqamətdə. Ümumiyyətlə, diaspora siyasəti çox ciddi bir siyasətdir, onun özü bir ayrıca bir sahədir ki, siz deyən kimi o ölkələrlə münasibətlərin qurulması məsələsində. Amma mən hesab edirəm ki, ölkə başçısı özü deməli, bir neçə o xarici səfərlərlə o siyasətini demək olar ki, həyata keçirməli çox ciddi işlər görübdür. Onu davam etdirmək isə, o prosesi daha da dərinləşdirmək isə və o qoyduğu istiqamətlər üzrə daha da proseslərin dərinləşməsi üçün təbii ki, diaspora komitəsi məsələdə çox ciddi şəkildə çalışmalıdır. Hə, biz onu ola bilər ki, görmürük, müəyyən işlər gedir, amma ki, hər halda o elə bir şeydir ki, onu təqdim eləmək lazımdır ki, dünya ictimaiyyətində təbii bu ölkə üçün bir təbliğat PR kampaniyası da olmalıdır. Həm də ki, siz deyəsiniz kimi, həm bizim tərəfdaşlarımızın sayını artırmalıyıq, münasibəti daha da dərinləşdirməliyik, həm də ki, bunu təbliğat formasında bunu həyata keçirmək lazımdır. Bəli, o sahada biraz mən sizlə razıyam ki, yəni
problemlerimiz var. Olsa Ramil Bey deyiz ki görmürük. Olsa görer işte. Yani bu Diyaspora Komitesi'nin faaliyeti neyle hesablanır? Yəqin demir. Yani, biz görünməlidir de. Bunun yani. Faaliyeti el olmalıdır ki bu görünsün. Bu faaliyeti görünmək üçün yaradır. Dövlət tərəfindən falan qədər de dövlət hüzəsindən ona pul ayrılır. Falan qədər maaş alırlar orada oturanlar və s. Və nə üçündür? Bu onun üçün də bu görüntü yaratmalıdır. Elə təbliğat aparmalı. Dediyim kimi bizdə və Avropadakı bizim soydaşlarımızla işləməlidir. Onlar da görməlidir. Yəni bu sayede heç nə görünmür. Elə görünməməyi pisdir də. Ramil bəy bu məsələdə